Hiçbir şey cizlerde bilmeyeceksiniz. Bir daha ben size üzümü tuturam. Azerbaycan'da olan hadiselerin hiçbirini cizletmek olmayacak. Ve gelecekte atılan bütün adımlarda tam mesuliyetle deyirəm ki, kim ne edibse, ne etmek istiyibse, mende olan məlumatları bir-bir ortaya çıxartacağım. Məzahir adlı şəxs Şamil'le götürdüğü pullar, götürdüğü bir yerdeki pullar, 100 minlərlə, istər xanı ilə, istərsə də Şamil arasında gedən pullar 100 minlərlə olmuş pullardır. Kanalımıza müraciət edən Amal D. MMC'nin rəhbəri Dönməz Məmmədov bir sahibkar kimi dövlət qurumları və dövlət qurumlarına bağlılığı olan şəxslər tərəfindən təzyiq və təhdidlərə məruz qaldığını bildirib. Belə ki, sahibkar onun istismarında olan marşrut avtobusunun uğurlanması və biznes fəaliyyətinin sıradan çıxarılması üçün yol polisi tərəfindən süni maniyələrə məruz qaldığını, bu azmış kimi, özünü polisin adamı yaxın kimi təqdim edən şəxsin ölüm təhdidlərə məruz qaldığını iddia edib. Fəaliyyəti ilə əlaqədar məruz qaldığı bu və digər qanunsuzluqlarla bağlı ətraflı sahibkarın özündən eşidək. Amal D. MMC-nin baş direktoru Dönməz Məmmədov. Mənim yenidən Kanal 13-ə müraciət etməkdən məqsədim aidatı qurumların bu günə qədər etdiyi müraciətlərə münasibət bildirməməsidir. Mən bir daha bildirmək istəyirəm ki, başıma asılan bütün cinayetleri bir-bir sadalayıb, aidatı qurumların rəhbərlərinə çatdırmaq istəyirəm. 1. 2014-cü ilin avqustun 31-də Binəqədi yolunda Atayol avtobusunu uğradılar. Bu uğurun arxasında duran Nərmano polis bölməsinin məsul şəxsi oldu. Bu şəxs Nərmano rayon məhkəməsinin hakimi xanım Kəmalə Əmirxanovla əlaqə saxladı, həmin vaxtı məhkəmənin qərarının çıxarılmasına imkan verilmədi. Bu günə qədər də bu məsələ Baş Prokurorluqdan Binəqədi Prokurorluğuna sənəd göndərilsə də yenidən suskunluq yaradılıb. İkinci məsələ 2015-2016-cı illərdə Nəqliyyat Nazirliyi və keçmiş MTN tərəfindən mənim başıma çıxılmaz oyunların açılmasıdır. Bununla əlaqədar da Baş Prokurorluğun Ağır Cinayətlər İdarəsində cinayət işi açılmış, araşdırma aparılmışdır 2016-cı ilin yanvar ayından. Bu günə qədər də aidatı qurumlar araşdırmanın sonunu mənə bildirməyiblər. Çox təəssüflər olsun ki, bugün hadisələrə münasibət bildirilmədən yeni-yeni cinayətlər təkrarlanmağa başlamışdır. 2016-cı ildən 2019-cu ilə qədər Sumqayıt Şəhər İcra Hakimiyyəti tərəfindən mənim başıma növbəti bir hadisə açılmışdır. Əlimdə, istismarımda olan marşrutu almaq üçün istənilən təzyiqlər və təhdidlər edilmişdir. Bununla əlaqədar da mən Daxili İşlər Nazirliyinə, Baş Prokurorluğuna, Prezidentə və digər aidatı qurumlara müraciət etsəm də, lazımlı sənədlər təqdim etsəm də, yenə də onlar bu günə qədər də susmuş, heç bir cavab verməmişdir. Və əlavə bildirmək istəyirəm ki, bir sahibkar kimi regionlarda da fəaliyyətim olmuşdu. Fəaliyyətim olduğu digər rayon İsmaillı rayonudur. İsmaillı rayonunda işləyən dövlət məmurları sahibkara qarşı etdiyi əməlləri, sübut edən sənədləri bir daha bildirirəm ki, aidatı qurumlara, baş prokurora təqdim etsəm də, onlar da bu cinayəti gizlətmişdilər. Ancaq bunu bildirmək istəyirəm ki, Sabiq İsmail prokuroru Ülvi Abbasov həmin bu hadisəni, cinayət hadisəsini açdığı üçün onun başına həmin çıxılmaz oyunu açdı, güya rüşvət adı ilə şərləyib tutdular. Mən burada hörmətli baş prokuror Kamran müəllimə deyirəm. Hörmətli Kamran müəllim, Ali Məhkəmənin baş prokuroruna göndərdiyi məktub həmin sənəddir ki, sabiq prokuror Ülvi Abbasovun açdığı cinayət işini aşkara çıxartdığı üçün bugün İsmaillı prokurorluğu tərəfindən gizlədilib. Gizlədildiyi üçün bu günə qədər də mən təhqir və təhdid vəziyyətindəyəm. Əlavə bildirmək istəyirəm ki, bir daha 2021-ci ilin yanvar ayının 20-sindən Sumqayıt polisi fəaliyyətimi yenidən zəbt etmiş, dəfələrlə aidatı qurumlara müraciət etmişəm, onlar da bu günə qədər heç bir münasibət bildirməmişdir.
Daxili İşlər Nazirliyinin tərəfindən 18 dəfə telefonuma gəlmiş SMS vasitəsilə ərzəm qeydiyyatı alındığı haqda bu günə qədər Daxili İşlər Nazirliyi bu məsələyə də heç bir münasibət bildirməmişdi. 2 dəfə Bakı Şəhər Baş Polis İdarəsində, 1 dəfə rayonda, Bakı şəhərində olan rayonda izahat vermişəm. Cinayəti təsdiq etdiyim sözlərlə öz xəttimlə, öz imzamla yazıb vermişəm. Çox təəssüflər olsun ki, istər baş polis idarəsində, istərsə digər yerdə verdiyim izahatlar mənə bildirildi ki, cinayət tərkibi olduğu üçün aidiyyatı qurmaq, yəni Daxili İşlər Nazirliyinə göndərəcəyik və tədbir görürsün. Çox təəssüflər olsun ki, bu günə qədər də həmin izahatlar haqqında hər hansı bir məlumat yoxdur. Əlavə bildirmək istəyirəm ki, Sumqayıt hadisəsi ilə əlaqədar baş prokurorluğa etdiyim müraciətlər dəfələrlə 10-15 arasında Sumqayıt prokurorluğuna göndərmiş, mənə heç bir dəfə çağırılmamışam. Ancaq yaşadığım rayonda 4 dəfə çağırılmışam, o hadisəni olduğu kimi onlara danışmışam. Onlar da öz növbəsində həmin ərazidə olmadığı üçün heç bir münasibət bildirməmişdir. Əlavə bildirmək istəyirəm ki, son vaxtlar baş prokurorluqda olarkən mənim baş prokurorluqda qəbul edən şəxs güya Sumqayıt prokurorluğunda kimisə danışdırdı, məni oraya göndərdi və mən oraya gedəndə aldandığımı gördüm. Və yenidən baş prokurorluğa qayıtdım. Həmin şəxs mənə bildirir ki, məhkəməyə müraciət edin. Mən burada Kamran müəllimə müraciət edirəm. Hörmətli Kamran müəllim, hadisə cinayət tərkiblidir. Burada məhkəməli heç bir şey yoxdur. Əgər bir vətəndaş kimi bizim haqqımız yaşamaq üçün varsa, biz yaşayaq. Yoxsa sizdən bir daha da xahiş edirək, prezidentdən də xahiş edirək, bizi vətəndaşlıqdan çıxardın. Əgər etdiyim müraciətləri araşdırılması nəticəsi olmayacaqsa, bildirmək istəyirəm ki, atacağım son addım istənilən halda prezidentə çatdırılması üçün olacaqdır. Bu hadisədə birbaşa mən deyil, məsul vəzifədə çalışan şəxslər daşıyacaqdır. Bildirmək istəyirəm. Mən əlavə edirəm. Sumqayıt Şəhər İcra Hakimiyyəti Zakir Fərəcov yeni təyin edilən vaxt onun adamı Məzahir adlı nəfər mənimlə Sumqayıt Şəhəri Səmət Marketin arxasında görüşüb. Onun dediyinə görə başçının tövsiyəsi əsasında mənimlə görüşmüşdü. Orada bildirdi ki, bəs bizə bu qədər pul verilməlidir. Mən həmin vaxtı Nəqliyyat Nazirliyi ilə əlaqədar problemdə olduğuma görə bu məsələdə tərəddüd etdim və buna dedim ki, mən bunu edə bilməyəcəyəm. Məzahir təkidlə buna nail oldu. Və mənə bildirilir ki, əgər bu olmasa, biz indiki zəbt edilmiş maşrutu sənin əlindən alacaq. Məzahir adlı şəxs öz dediyinə nail oldu. Bir müddət keçəndən sonra Sumqayıt şəhərində Nəqliyyat Departamenti fəaliyyətinə icra hakimiyyəti tərəfindən sərəncam verilən vaxtı Məzahir adlı şəxs məni yenidən Departamentin sədri xanının yanına dəvət etdi. Söhbət əsasında mənə məlum oldu ki, 2016-cı ildə başçı Sumqayıta təyin edilən vaxt alınmış pullar Şamil adlı şəxslə aralarında bölünmüşdür. Və mənə bildirdi ki, o pullar ortada gedib və yenidən pullar haqqında Şamilə heç bir məlumat verilməyəcək, yeni verilən pullar başçının adına gedəcəkdir. Mən həmin an anlamışam ki, Məzahir bu pulları başçıdan gizlətmiş, Şamillə arasında bölmüşdür. Uzun bir müddətdən sonra xanı ilə Məzahir məndən müxtəlif vaxtlarda, müxtəlif məbləğlərdə pullar almış, mənə dəfələrlə aldatmışdı ki, maşruta icra hakimiyyəti tərəfindən yeni sərəncam verilməlidir. Bu günə qədər də o sərəncamların heç biri verilməmişdir. Hal-hazırda Sumqayıt şəhərində yaranmış problem polisin əllə olan müdaxilə Məzahir tərəfindən edildiyini düşünürəm. Çünki Məzahir həmin pulları başçıya verməmiş, özü və ya digər adamlar arasında bölüşdürmüş, indi məni təzyiq altında saxlayıb bu pulun söhbəti batırtmağa çalışır. Məzahir adlı şəxs Şamillə götürdüyü pullar, götürdüyü bir yerdəki pullar
100 minlərlə, istər xanı ilə, istərsə də Şamil arasında gedən pullar 100 minlərlə olmuş pullardır. İndi hal-hazırda Məzahir həmin pulların batırılması üçün polisləri qabağa vermiş, mənim maşrutu əlimdən almışdır və öz bildiyi adamı da həmin pul yığmağa təhkim etmişdir. Bunu mən Sumqayıt polisində olarkən, Sumqayıt polisi özü bilmədən mənimlə görüşən vaxtı mənə bildirdi ki, Məzahiri çağırıb yanımda bu söhbət edərəm və sizə söhbəti yoluna qoyaram. Həminki görüşdüyüm vaxtlar. Onda mən anladım ki, bəli, yenə də bu söhbətdə Sumqayıtın nəqliyyatı bugünə salan, bütün sahibkarları müflis hala salan Məzahirdir. Azərbaycanda olan hadisələrin heç birini gizlətmək olmayacaq və gələcəkdə atılan bütün addımlarda tam məsuliyyətlə deyirəm ki, kim nə edibsə, nə etmək istəyibsə, məndə olan məlumatları bir-bir ortaya çıxardacaqam. Üzümü turan buradan Dövlət Təhlükəsizlik Xidmətinə. Sumqayıt şəhərində torpaq zəbt etmiş və oraya müxtəlif qadınları gətirib, güya şəhid ailəsi, qasqın adı ilə torpaq satan şəxslərə üzümü turam. Mənimlə olan ədavətinizi bugün polislərlə birləşib və digər adamlarla birləşib mənə qarşı addım atmayın. Əksi təqdirdə bunun məsuliyyətinin hamısı siz daşıyacaqsınız. Müdafiə Nazirliyinin dövlət arxivindən saxta sənədlər götürüb özünüzə əlavə pensiya düzəltdiyinizi yaddan çıxarmayın. Mən burada bir də aidiyyatı qurumlara üzümü tuturam, mənim təhlükəsizliyimi təmin edəsiniz. Azərbaycanda gedən proseslərdə bəzi məmurlarının iç üzlərini açmağa hazıram. Təhlükəsizliyim təmin edilsin və məmurların, sahibkarın və digər işlərdə olan əlaqəsin açıq demək mən hazıram. Üzümü tuturam möhtərəm prezidentə. Möhtərəm prezident, bir sahibkar kimi, bir vətəndaş kimi, bir müharibə veteranı kimi son həddə məni bu vəziyyətə salan dövlət məmurları və hüquq mühafizə orqanları haqda sizə müraciət edirəm. Məni bu çıxılmaz vəziyyətə saldıqları üçün dəfələrlə sizin adınıza və digər dövlət qurumları, hətta ombudsmana dəfələrlə etdiyim müraciətlər cavabsız qaldığına görə ayın 17-sində Xarici Dövlət Səfirliyinə məktub təqdim edəcəyəm, azlığa başlayacağam. Bir həftə müddətində dövlət qurumları bu hadisəyə münasibət bildirməsələr, atacağım addımı məsuliyyətin bütün təfərrüatı ilə dövlət orqanları daşıyacaqdır. Bir daha, möhtərəm prezident, sizdən köməkçilik istəyirəm, dövlət qurumlarının bir dənə məqsədi cinayəti gizlətməkdədir. Qeyd edək ki, adı çəkilən şəxslərin, eləcə də dövlət qurumlarının fikirlərini dinləməyə hazırıq.